indi diaqnostika edəcəyik, hələ bilinmir hansı problemləri var ya yox. Birinci başlayırıq, taç çakradan görə xanımda vəziyyət hansı yerdədir. Taç çakra bağlıdır, Seyol xanım, bağlıdır, görürsünüz. Bağlıdır, yəni siz bu saat hal-hazırda kosmik enerji ala bilmirsiniz. İndi keçdik altıncı çakraya. Demək olar ki, bağlıdır, bloqdur. Özü də hətta əksinə, saat əqrəbin əksinə istiqamətdə negativ, yəni fırlanır, hazır da. Bu da belə. İndi keçdik 5-ci çakraya. Görə 5-ci çakranın vəziyyətinə yerdədir. Bir də axırda iş görəndən sonra baxacaq nəticəyə. Açıldı mı çakralar yoxsa? Eyni situasiyada 5-ci çakradadır. Onu göstərir ki, adam öz fikirlərini, sözlərini tam çatdıra bilmir və yaxud onu eşitmirlər. Onun dediyi sözlər lazım ünvana çatmır. Yəni, insana təsir gücü yoxdur, çox azdır. Ürək çakrasına baxaq. Ürək çakrası da bağlıdır. Sevmirsiniz, sevmirsiniz. Sevməyəcəksiniz. Yox, elə olmaz. Üçüncü çakranı yoxlayaq, əsas çakranı yoxlayaq. Burada vəziyyət məncudur. Üçüncü çakra da bağlı. Hələ ki, yuxardan ancaq bağlı, bağlı yarır. Burada da bağlı, tamamilə. İndi ikinci çakranı yoxlayırıq. İkinci çakranı vəziyyət məncudur. Bu da bağlıdır. Birinci çakra, kök çakrası. Bu da bağlı, şu bu. Anything I say will come off as wrong and you're not alone. Something feels out of place but you have no tell. It's like we want the same things but the lines we've drawn are too parallel. I can't sleep when you're not talking to me. İndi baxaq nəticəyə görə 7-ci çakra açıldı mı? Videoda görürsən mi? Biraz açılır. Bu da açılır. Ama çok çətin açılır. İşin vəziyyətinə yerdədir. Ürək də açılacaq, görürsün. Ürək vibrasiya verilərinin altına deyir ya. Açılır. Gör kim? Bola çakra məndə gec açılacaq. Bu amplituda görmək burada. Üçüncü çakra, əla. Üç açıldı, indi ikiyə baxaq. Səs məsələdən, bizə iki, bir, üç, ürək, buracaq. Buracaq. Gül kimi tərtəmiz, bu saat enerji, axının, bu saat normal.